الهی ماه قرآن دی قسم معنای قرآنه özüm öz nəfsimin istəklərindən gəlmişəm cana. İlahi, boynuma rüsvayçılıq zəncirlərin salma. Sənə qarşı bu qədri məsiyyətdən intiqam alma. Günahkaram, cəza versən ədlinə məhkəmə qurma. Mənə öz rəhmətinlə bax, ədalət qəmçisin vurma. Sığındım mahi Qur'ana sifati intiqamından. Sığındım mahi Qur'ana sifati intiqamından. Məni keçsən azalmaz zərrə Allahlıq məqamından. Xərək yarım, xərək yarım bu toprağın günahı yer qədər yoxdur. Adın Əkbər, özün rəhmət. Ümidim göy qədər çoxdur. Məni öz diqqətində saxlayan hər bir zaman sənsən. Yəqinən mehribanlıqda anamdan mehriban sənsən. İlahi, bu oruc halım sənə xoşdursa şadəm mən. İlahi, bu gözəl ayda məni zarə hidayət ver. Səni dərk eyliyim qəlbən, mənə eşqi ibadət ver. Uzaq tut hər günahın uçurumundan, mən günahkarı, günahkarın yeganə sənsən ateşdən, xilaskarı. Sənin üçün yoxdur bir müşkül, o sənsən hər şeyə qadir, bizi əhv eylə məhşərdə. Səni öz tofiqin xatir. İlahi, mahi qufrandı. Bağışlanmaq ümidim var. Yağır bağranı rəhmət, yəni islanmaq ümidim var. Məni bağranı rəhmətlə, Xudaya nola, pak eylə. İçimdən nəfs-i əmmarə aşıb həddin, həlak eylə. Həlak et pisliyi, yaxşı olan kəs yoldaşım olsun. Yetimlər öz himayəmdə, fəqirlər qardaşım olsun. Məni yoxsullara daim salam vermək nəsib eylə. Mənə yoxsullara daim salam vermək nəsib eylə. Yetimə, miskinə hər gün təam vermək nəsib eylə. İlahi, Mahi qufrandı, dualar yüksəlib, haydi. Geniş rəhmət payından, ey səqavət sahibi, haydi. O əllər ki, sənin dərgahı və qalxıbdı, ey dahi. Qayıtmaz siniyə boşna ümid, vallahi billahi. Bu günlər istəyim vardı, məhəbbət istirəm səndən. Açıq bürhanlarınla bir hidayət istirəm səndən. Hidayət ol hidayət ki, yetişsin vüsləti yarə. Hidayət ol hidayət ki, edə hər dərdimə çarə. Səni arzu edən çoxdur, ilahi çoxdur müştaqın. Vəli, fikr eylirəm mən tək, cəfakeş yoxdur müştaqın.